Uç. Oldu uç, bırıkı uç. Salam dostlar, necəsiz? Deməli, bu gün nə günüdür? Vlog günüdür. Çünki yaxşı elədim, gəlirəm imkan versələr. Çünki az. Ver başdan. Salam, əleyküm salam. Necəsiz? Hə? Çəkməsin. Hə, çək az. Onu da çək, qoy görsünlər kimdir mənə paz olan videoma. Çək. Hə, salam, hər vaxtınız xeyir olsun əziz dostlarım, YouTube izləyicilərim. Bu gün nə günüdür? Vlog günüdür. Niyə? Çünki bu gün xalam qızının toyudur. Xalam qızı toya eləyir. Gedirik toya hazırlaşacağıq, amma 2 dənə qaynaq götürmüşəm. 2 dənə dop dolu qaynaq. Necə çatacağam, nə edəcəm bilmirəm, amma bir şey dəqiq bilirəm ki, çatacağam. Deyir, Allah da bilir ki, mən də bilirəm ki, mən heç nə bilmirəm. Necə eləyəcəm bilmirəm, amma eləyəcəm, çatacağam. Gedirik. Nə idi o mahnı qoymuşlar? Bəzənin qızlar, bəzənin. Yenə toydu bu gün. Gelsən. Dəqiq gelsən. Oğlum da xoduna. Bir də ona dinən xəttə gözdəsin. Deməli, saat 12:33. Saatımı göstər. Göstərir. 12:33 qaynağa başlayırıq. Görək neçə dəqiqəyə ilk qaynağımda birinci qaynağımı yığıram. Axşam toya çatmalıyıq. Görək neçə dəqiqəyə rekordlara imza atmışam da, onsuz da mən bilirəm ki, ən tez mən yığıram. İndi görək neçə dəqiqəyə, neçə saata yığıb qurtaracağam. Getdik. Çəksə. Qaynağımı bitirdim. 13 çək saatı 41. 12:33 idi, 34 idi. 1 saat 6-7 dəqiqəyə qaynağımı bitirmişəm. Hətta qusi yox idi. O gələnə qədər uklatqanı da eləmişəm. Demək olar axırıncı sloyumdur. Və beləcə 1 saata demək olar 1 saat 5-6 dəqiqə, 6 dəqiqəni uklatqaya hesablasaq 1 saata qaynaq yığan qızam bax mən. Özdə bütün başa, içinə elə belə atmazad eləməmişəm. Üstünə toz muncuq yığmışam. Mənəm deyən ustaların yığmadığı qaynağı yığmışam üstünə də, yəni. Biləsiniz. Göz sağlığı, bəbə hədiyyəsi. Elə şirin quşuma baxın, ürəkli. Deyir ki, nə qədər böyüsən də içində yatmış bir uşaq var. Zaten videolarımda həmişə bunu göstərirəm. Çox sağ ol mənim ürəyim. Ən sevdiyim hədiyyə güldür, hamı bilir. Yadıma başqa şey düşdü, deyəcəm sonra. Hələ belə loqolu adımla olan gülləri vəbşə sevirəm. Xüsusi önəm verilir onda insana. Sağ ol ürəyim, öpürəm səni. Var ol. İlk qaynağımı bitirdim. Arada 10 dəqiqə fasiləm var. 2 tamamda digər müştərim gələcək. Sokap qaynağı yığacam ona da. Axşam da 6-da toyda olmalıyam. Xalam qızının toyudur. Toy olsun. Gedim ona kimi görüm. Nə eləyə bilirəm, araya salım, biraz hazırlıqlarımdan eləyim. Məsəl üçün dişimi yuyum, üzümün tanalisini çəkim, nəmləndirim. Nəsə bir şey eləyim. Axır ki işimdən getsin. Toya gedirəm. İkinci qaynağım gəldi. Olmaz olaydı. Bir dənə burasına 3 dənə tüy yığdıracaq. Mən də deyirdim, bütün baş qaynaq yığacam. Nəysə, mənə sərf eləyir, vaxtında satacam. Bu qız, bir dənə belə bax. Buna baxın bir dənə. Bu, mənim başımın bəlasıdır da. 20 ilə yaxındakı müştərimdir. Hər gəlir, ya bura, amma keçən dəfə bütün baş yığmışdıq, qəşəng idi. Nəysə, mikrofonum buradadır. Hala, mikrofonu yerə qoy. Başlayırıq, ikinci qaynağıma başlayırıq. Ona kimi dişlərimi yudum, üzümü nəmləndirdim. Kollagenimi vurdum, qaynağımı yığım, sonra tam sürət təzdən hazırlıq. Elə deməli dostlar, make-up'ımı elədim, biraz yaxınlaşdıram. Eləmədim, daha doğrusu eləyirəm. Tələsirəm, çox tələsirəm, çatın deyə. 2 qaynağın ikisini də bitirdim və gözlərimi artıq eləmişəm. Qalıb yüngül üzümə toxunuşlar. Son nəticəni paylaşacağım, sizinlə bölüşəcəm yəni və paltarımı giyinəcəm tam hazır vəziyyətdə inşallah. Bir yerdə olacağıq. Göstərin Erto. Baxım köynəyinə. Köynəyin aç da. Bunu aç. Nə yazılıb? Ertuğrul. Mario sənkinə də baxım. Baxdım, nə gözəldir. Mama. Aycan. Əldir. Keç də. Mama, nənə bizə babuçka parda giyindiyimizdə, amma o çiçi də bizə əl parda giyindiydi, onu da biz əldə giyindik,
bacısı əli də səni əli də maşının yanına gətirdik. Hə, aferin. Deməli sizə babuşka giyindiribdi, babuçka paltarı. Учительница da giyindirdi, el paltarı. Ne güzel seven gelin, yüzümde başlı ay gelin. Sana bu kırmızı libas, ecemli rıştı ay gelin. Parmakların tutsun kına, yaraşırsa bak buduna. O seninle gülce yana, kıramlı paraya gelin. Ana, gelinizi alışlayan esnerim ve bizim maması, gelinimizin maması, buyurun gelsin, gelinimizin sağına, soluna. Esnerim, biz de beyimizin başı üzerinde tartıştırırım. Almışlar gelsin mamalara, tartın göre, sen elini düğüye batırıp saklasın. Gören gelinimizin eli. Gören gelinimizin eli ne kadar müziği, ne kadar bereketli de, ay güzel aysın. Elin o kadar tatlı canlı olsun ki, ben oğlanın açığına buraya geçse bile, hiçbir kafeye, hiçbir restorana açıp gitmesin. Eski başızda, vermene güzel gelini, kaynanım kendimizi... Eğer süreç beğendiğini yazacaksın falan.